Sabirabad rayonunun bir çox kəndlərində bankomat və ödəniş terminalları hələ də quraşdırılmayıb. Buna səbəb nədir? Suala cavab tapmaq üçün əməkdaşlarımız söz gedən ünvanda olublar. İzləyək. İnformasiya və kommunikasiya texnologiyaları cəmiyyətin inkişafına təsir göstərən əsas amillərdən birinə çevrilib. Hazırda ölkəmizin ən ucqar kəndlərində belə bankomatlara və ödəniş terminallarına rast gəlmək olur. Amma Sabirabadın bir çox kəndlərində nə bankomat aparatlarına, nə də ki ödəniş terminallarına rast gələ bildik. Sabirabad rayonunun ən azından 11 kəndində eyni problem yaşanır. Bu kəndlərdə nə ödəmə terminalı var, nə də ki bank aparatları var. Və buna görə sakinlər əziyyət çəkərək uzun məsafəni qət etməli olurlar. İşıq pulu, su pulu, ondan sonra nə lazımdırsa, bizim səsim banka borcu var, onu köstümək lazımdır. Nə lazımdırsa bizə əmələ gəlmir. Sabirabad, haradasa bir 44 kilometr Sabirabadadır. 33 kilometr Şirvanada. Təqaid, ümumiyyət təqaidçisizdir? Bəli, bəli. Haradan gedib alırsınız təqaid? Nizamisətdən. Nə qədər məsafə qət edir? Haradasa 7-14 kilometr. Onun üçün əlavə xərc tələb olunur da gedir? Bəli, maksimum pul verib gedirsən, hava getmirik ki ora. Hətta bankomat olan ərazilərə getdikləri zaman növbədə də dayanmalı olduqlarını söyləyirlər. Yox, aparat yox. Bir də orada Avlaşıya burada harda var. Beşləldə yox, Moranlıda yox, Ağasən kəndində yox, Ağamətdə yox. Məsəl üçün pul göndərmək lazımdır, göndərə bilmirik. Tələbəmiz var, məsəl üçün başqa yerdə yaşayanımız var. Sakinlərin dediklərinə görə bu kəndlərə bankomat və ödəmə terminallarının quraşdırılmasından ötürü aidiyyəti qurumların nümayəndələri ərazidə olublar və münasib yerdə seçiblər. Lakin kəndin yollarının bərbad olmasını bəhanə gətirərək bu istiqamətdə heç bir müsbət addım atmayıblar. Məsələ ilə bağlı Nizami Bələdiyyəsinin sədri Qeyrət Şükürov şifahi olaraq bildirdi ki, mövcud problemdən onlar da məlumatlıdır və bu istiqamətdə aidiyyəti qurumlara müraciət edəcəklər. Biz də Space Xəbər olaraq güman edirik ki, tez bir zamanda sözü gedən ərazilərdə bankomatlar və ödəniş terminallarının quraşdırılma xəbərinin müjdəçisi olacağıq. Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Səbinə Siyablı, Space Xəbər, Sabirabad.